Azərbaycanda artıq 17-sindən yeni növ koronavirus infeksiyasına qarşı peyvəndləmə məqsədi ilə vətəndaşlar Pfizer vaksinindən istifadə edirlər. Səhiyyə Nazirliyinin mətbuat dəlaminindən realla bildirildi ki, vətəndaşların müraciətlərini nəzərə alaraq xidməti daha əlçatan etmə məqsədi ilə Pfizer vaksini üçün peyvənd məntəqələrinin sayı artırılıb. Həmin vaksinin istifadəsi Bakı Sağlamlıq Mərkəzi və Zərifə Əliyeva 5 ünvanında yerləşən Mərkəzi Klinik Xəstəxananın ambulatoriyası ilə yanaşı, həmçinin Leyla Medical Center-də, Caspian International Hospital-da və Əfəndiyev adına 2 saylı şəhər klinik xəstəxanasında da aparılacaq. Xüsusi klinikalara vaksin üçün müraciət edən vətəndaşların nəzərinə çatdırmaq istəyirəm ki, həmin müəssəələrdə peyvəndlənmə prosesi müəssəsənin daxili qaydalarına uyğun olaraq aparılacaq. Qeyd etdim ki, 18 yaşından yuxarı olan və əks göstərişləri olmayan hər bir vətəndaş peyvənd oluna bilər, lakin Bunun üçün mütləq randevu.its.gov.az saytına daxil olaraq COVID-19 vaksin randevu elektron xidmətindən istifadə etməklə koronavirus xəstəliyi əleyhinə vaksinasiya üçün onlayn qaydada növbə götürmək lazımdır. Qeyd edək ki, Pfizer vaksini Ümumdünya Səhiyyət Təşkilatı tərəfindən tanınıb